qurtardı bugünkü mövzumuz. Oxuyun, nömrələmiş cümlələr fakt yoxsa təxəyyül olun, müəyyən edin. Sel çaylarının daşmasının nəticəsində baş verir. Bəli, dəqiq nədir bu? Faktdır. Yəni sel çaylar daşdığı zaman sel yaranmış olur. Nə olacaq? Fakt bu. Bir gün bir balıqçı dənizdə fırtınaya düşür. Bu nədir? Təxəyyül. Daha sonra fırtınanın gücü 10-11. Bəli, fırtına 10-11 bal gücündə ola bilər. Mətndə də keçmişdi. Avstraliyada meşə yanğınları olur. Bəli, bu da mətnlərdə də gördük ki, bu faktdır. Var həqiqətən belə bir şeylər. Alabaş hiss etdi ki, incə zəlzələ olacaq. Artıq burada təxəyyüldür. Qağayı havada dövrə vurur. Sanki insanların tsunaminin gəlişindən xəbərdar etmək istəyir. Bu da təxəyyüldür. Tsunaminin əvvə güclü zəlzələ baş verir. Biz bunu mətində nə etmiş olduq? Görmüş olduq. Faktdır. Verilmiş mürəkkəb sözlərə diqqət edin. Onları aşağıdakı cədvəl üzrə qruplaşdırıb yazın. Gəlin yazaq. Ayaqqabı isim-isim, sözü bütöv isim-sifət, sifət-isim, sifət-sifət. Yaxşı, baxaq, indi bizə aydınlaşdıraq. Ayaqqabını deməli. Ayaqqabını seçib. Özündən bir nümunə verib. Hə? Qənd qabı. Qənd isim. Qənd isimdir. Qabı da isimdir. İsim isimə gecək. İsim. İsim. Yazaq altından. Qənd qabı. Qara göz. Qara sifət. Göz isim. Sifət isim. Baxıraq. Qara göz. Qara. Yox, bir də yazılmamalıdır. Qara göz. Qara. Qara sifət. Göz bura. Daha sonra yastı yastı. Yastı yastı. Eyni sözün təkrarı ilə idi. Yastı necə? Yastı. Yastı yastı sifət. Yastı necə? Yastı. Yastı. Sonra. Enli kürək, enli sifət, kürək isim, sifət isim, enli kürək, kürək, enli kürək, toz ağacı, isim, isim, toz, nə toz, toz ağacı, ağacı, toz ağacı, daha sonra, yer fındığı. Yer isim. Fındığı da isimdir. Buradan yazıq. Yer fındığı. Siz altdan yazarsın. Mənim yerim olmadı. Dili şirin. Dil isim. Şirin sifət. İsim sifət. Dili şirin. Dili şirin. Gəlmiyoruz bunun üçünə. Üçünə azaldım. Daha sonra. Hazır, necə hazır? Sifət, cavab, isim. Sifət, isim. Sifət, isim. Buradan hazır cavabı buraya yazaq. Hazır, cavab. Daha sonra. Dili uzun, dil, isim, uzun, sifət. İsim, sifət. Dili uzun, buraya yazaq. Dili uzun. Dadsız, duzsuz. Nədir bu? Dadsız da sifət, duzsuz da sifət. Sız, duzsuz. Sonra səsli, küylü, səsli də. Necə səsli? Küylü necə? Küylü sifət. Səsli, küylü. Əli, əyri. Əli isim. Əyri necə sifət? Əli əyri. İsim sifət. Əli əyri. Daha sonra. Gözü yaşlı. Göz isim. Yaşlı sifət. İsim sifətə girəcək. Gözü yaşlı. Bu
Burada yazarım gözü yaşlı. Gözü yaşlı. Bunu biraz daha səliqəli formatta yazıb indi qoyuram. Dostlar, bax burada səliqəli formatta qoymuşam. Siz də səliqəli şəkildə belə yazın. Çünki dəftərinizdə cədvəl şəklində çəksiniz, yerləşməyəcək. Keçək indi digər tapşırığımıza. C tapşırığımıza. Mürəkkəb sözləri düzgün yazmaqla köçürün. Deməli, bağa yarpağı, kəklik otu, dərman bitkisidir. Bağa yarpağı necə olmalıydı? Bitişik. Deməli, burada yazanda siz bitişik yazmalısınız. Aydın sevdiyi şeylər sətir bəsətir. Necə olmalıdır? Babə olanda bitişik olmalıdır. Əzbərləyir. Öz-özünə defislə. Mer, meyvə bir tərəf ayrıqda işlənə bilmir defislə. Dolu zəmbili qapının ağzına, yəni səhv olanların altına çəkək. Sonra üst başı. Üst başı necə olmalıdır? Defislə. Sonra qardaşımın əyri, üyrü, defislə bir tərəf ayrıqda işlənə bilmir. Üz gözünü. Üz gözünü. Üz göz defislə olmalıdır. Turşutdu. Dəniz dostlarını ad-bad. Babə olanı bitişdirici olur. Dost, tanış, defsin olmalıdır. Üzü ağ, bitişik. Gecə, gündüz, əks mənalı sözü defsin olmalıdır. Deməli, baxın, doğru variantlarını burada qeyd etmişəm, amma siz cümlələri səliqəli şəkildə nəyəcəksiniz, köçürdəcəksiniz, cümlələr şəklində köçürdəcəksiniz. Amma hamı sözlər necə yazılmalıdır, qeyd etmişəm. Keçək çeyə. Cümlələrdə səhv yazılmış şəxsiyyətlərini müəyyən et. Güldandakı çiçəklərin suyunu dəyişmək üçün çiçək. Burada artıq çiçək nədir? İnsan adıdır. Deməli, çiçək insan adısa böyünə yazılacaq. Yarışı qazanmaq arzu. Arzunu bir an rahat buraxmırdı. Arzu, istək burada mənası. Amma arzu burada ikinci insan adıdır. Ən çox sevdiyi güllü donunu. Bəzəkli necə sifətdir? Güllü çox sevirdi. Burada insan adıdır Güllü. Qızın adıdır. Hər il bahar, baharın gəlişi səbirsizliyi. Bahar burada birinci fəsildir, amma ikinci də insan adıdır. Dənizin coşqun dallarını seyredən coşqun fikrə getmişdi. Necə dalğa? Coşqun dalğa. Amma coşqun fikrə getmişdi. Kim coşqun fikrə getmişdi? Qardaşım qalib bugünkü yarışda qalib oldu. Qardaşım qalib insandı. Qalib olmaq burada artıq nə deyə hərəkət bildirmiş oldu. Keçək iş dəftərimizə. Nöqtələri yenə mürəkkəb sözü seçib yazmaqla cümlələri tamamla. Səhər yağan yağış, axşam da ola bilər, gün ortada kəsə bilər. Ancaq burada mürəkkəb sözü istəyirsə, deməli, biz nə edəcəyik? Gün ortanı seçəcəyik. Gün orta. Dağın ətəyində kəşiyyotu da yovşan yıxdı. Hər kisini yığa bilərsə, amma mürəkkəb istəyir, kəşiyyotu. Jalə səmimi güləriz qızır. Səmimi də ola bilər güləriz, amma mürəkkəb istədiyi üçün gülərizi götürürük. Tural oğlandır. Hazır cavab ağıllı. Əlbəttə ki, hazır cavab olacaq. Çünki hazır və cavab iki sözün birləşməsindən əmələ gəlib. B tapşırığında nümunələrdən istifadə edərək mürəkkəb sözləri düzəlt və yaz. Yorğan üzü, yorğan döşək. İynə sap treynən. İynə yarpaqlı bitişik. İynə yarpaqlı ki, müxtəlif sözdür yarpaqlı. Necə olacaq? Bitişik olacaq. Toz soran bitişik. Toz torpaq yaxın mənalıdır. Treynən. Nöqtənin yerinə əks mənalı söz artırmanı mürəkkəb sözü səs yaz. Get, gəl, eniş, yoxuş. Yoxuş. Oradan, buradan da yazmıram belə. Oradan, buradan. Əvvəl, axır. Sonda deyə bilərik. Əvvəl, axır. Aşağı, yuxarı. Sağ, sol. Əks mənalı olduğu üçün defsinə yazılmalıdır. Ç tapşırığına keçirik. İfadə deyir, boşluqlara uyğun gələn mürəkkəb sözləri düzgün yaz. İfadələr üçün sözlər çoban yastığı, ayaqqabı, toz soran, qohum əqraba, bağa yarpağı, toz
Dur bak, orada sual işareti, yəni bitişik olacaq yoxsa defislən. Çoban yastığı və bağa yarpağı. Bağa yarpağı. Necə olar bitişik olar? Çoban yastığı və bağa yarpağı. Faydalı bitki. İstirahət günü bizdə toplaşır. İstirahət günü kim toplaşacaq? Qohum, əqraba. Qohum, əqraba. Defisim olacaq. Ata elçini təzə aldı. Nə aldı ata? Təzə ayaqqabılarda. Ayaqqabıda necə yazılacaq? Bitişik. Ana evi təmizləmək üçün işə saldı. Nəyi? Toz soranı. Pəncərə açıq qaldığından otaq toz torpaqdır. Bak iyiydi. Toz torpaq iyiydi. Əziz dostlar, bugünlük bu qədər. Hələlik.